İmam Hüseyn aşıqları, eşqi kərvanı yoldadır, Ərbəyin zəvvarları, vətənimizdən, ölkəmizdən də saysız minlərlə yox, on minlərlə zəvvarlarımız oradadırlar. Cəmiyyən zəvvarlarımızın salamatçılığına, onların ibadətlərinin, ziyarətlərinin qəbul olunmasına, sağ-salamat evlərinə, əhləyalına, öz vətənimizə dönmələrindən ötəri səlavat zikr eləyək. Auzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve la tahsabennellezine kutilu fi sabilillahi amwat bel ahya'un 'inda rabbihim yurzaqun. Sadakallahul aliyyul azim. Hamımızın əksəriyyət möminlərin əzbərdən bildiyi bir ayəni mən tilavət etdim Qur'an-ı Şərifdən. Mübarək Ali İmran surəsinin 169-cu ayəsini, əksəriyyətimiz əzbərdən bilirik bu ayəni. Məhz elə bugünkü bunun bura cəm olmağımızın münasibəti ilə ki, bugün İmam Hüseyn əleyhissalamın şəhadətə yetməsinin aşuradan ki, 40 gün ötübdür, 40-cı günüdür, Ərbəyin günüdür. Elə ona görə bu ayə ilə başladım. Yəni, ayənin gelişindən danışmağa lüzum görmürəm, ehtiyac yoxdur. Bir qısa olaraqdan inşallah, Ərbəyin yürüşü, Ərbəyin ziyarəti, Ərbəyin zəvvarları, bu sözü çox işlədirik. Əzizlərim, belə bir sadə dildə bir söz deyim mən. Ərbəyin bir şəxs dünyasını dəyişib, onun 40-dır, yas mərasimi keçirdirik demək deyil. Bu, bizim bir adətimizdir. Dünyasını dəyişənlərimizə 40 mərasimi keçirtmişik. Qədimdə də olub, indi də var, gələcəkdə də yəqin ki, olacaqdır. Amma İmam Hüseynin Ərbəyin günü, İmam Hüseynin Ərbəyin ziyarəti, Ərbəyin yürüşü məxsusi bir əlamətdar məsələlərdir. Buna o qədər alimlər izahlar ediblər, açıqlamalar veriblər, Quranın ayələrinə söykənən, Peyğəmbərin, məsumların hədislərini söykənən izahlar veriblər. Bunun hamısına burada mənim nə vaxtım çatmaz, nə gücüm çatmaz. Amma bir qısa olaraqdan bir neçə kəlamla, elə həmi Peyğəmbərimizin kəlamı ilə, həmi İmam Hüseynin özünün dediyi kəlamlarla ki, bir neçə məsələyə mən toxunmaq istəyəcəm ki, hamımız bu əhvalatları bilirik. Mən yəni bir balaca olaraqdan bəzi məsələləri qısa şərh eləməyə çalışıram vaxtımıza görə. Hürr amili, Hürr Yezid İbni Yezid amili İmam Hüseynin yanlaşı döndü, gəldi, Yezidin qoşundaş sərkər dedi, Hürr gəldi. İmam Hüseyin əleyhissalam buna nə dedi? Dedi ki, adını doğrultdun. Sözə bax, adını doğrultdun. Hürr sözü azad deməkdir. Quranda məşhur ayə var, bu elmi tərəfdən də var bunun, şəri alimlər, ilahiyyat alimlər, həmişə deyiblər bu sözü. Hər bir insan dünyaya azad olaraqdan doğulur, azad olaraqdan gəlir. İmam Hüseyin ona dedi, adını doğrultdun, yəni azad doğulmuşdun, azad seçim elədin, gəldin haqqın yanında dayanmağa. Tarixdə çox eşitmişik, çox oxumuşuq, böyüklərimiz danışıqdılar. Bir çox insanlar azadlıq, müasir dilimizlə desək, demokratiya, müstəqillik, hüquq, insan hüquqları, insan azadlıqları, cürbəcür məsələləri həmişə müzakirə eləyəndə İmam Hüseynlə Hürrün bu söhbətini, bu sözünü çox qeyd edibdilər, adını doğrultdun, yəni azadlıq məsələsini. Ərbəyin yürüşü, sanki bütün müsəlmanların yoxa, biz İmam Hüseyn aşıqlarının yoxa, bütün bəşəriyyət üçün təyin olunmuş bir haqqa, ədalətə doğru yürüş mesajıdır. Haqqa, ədalətə dəstək mesajıdır, birlik, vəhdət mesajıdır. Peyğəmbərin, Əhl-i Beytin, Allahın istədiyi məsələlərdir bunlar. Bəşər tarixi insanlara bir göstəriş, bir mesajdır ki, azadlığı, demokratiyanı, müstəqilliyi nə cür əldə etmək lazımdır, hüququ nə cür müdafiə etmək lazımdır. O günümüzdə çox eşidilir, cürbəzi insanlar var. Biri deyir ki, iki əmoğlunun qovğası idi, biri deyir iki ərəbin hakimiyyət davası idi, filan filan. Onların hamısına verilən bu cavablardır bunlar. Yaxşı, əgər İmam Hüseyn orada bir hakimiyyət qovğası edirdisə, iki ərəbin qovğası idisə, niyə özünə qoşun yığıb gəlmirdi?
Niyə silahlı insanlarla gəlmirdi? Əhl-əyalın qadınları, uşaqları götürüb gəlirdi ora. İmam Hüseyn bununla bəşəriyyət insanlarını göstərmək istəyirdi ki, azadlıq yolunda belə addım atmaq lazımdır. İnsan bütün mənəviyyatı ilə, varlığı ilə, varı ilə, yoxu ilə, hətta övladları ilə, İmam Hüseyn əleyhissalamın ziyarətnamələrinin birində bir söz var, heç oxuyur onu. Bi əbi əntə və ümmü və nəfsi və əvladı ya əba əbdillah. Atam, anam, canım, övladlarım sənə fəda, ya əba əbdillah. Çünki o, həmən o övladlarını, canını göstərdi nəzir fəda etmək lazım olduğunu, haqq üçün, ədalət üçün. Bu məsələ idi. İmam Hüseyin, ərbəyin məsələsi bütün bəşəriyyət üçün ki, ey insanlar, azadlığa doğru, haqqa doğru belə yürüş eləmək lazımdır, belə getmək lazımdır. Və bu tarixdə ki, çox eşitmişik, bilir ittihamımız İmam Hüseyin əleyhissalamın 40-ına ki, bugünkü günə ki, ilk dəfə İmam Hüseynin ərbəyin, yəni 40 günlə Kərbəla zəvvarı Mədinədən Peyğəmbər, cəddi Peyğəmbərin sahabəsi Cabir ibn Abdullah Ənsari, rəhmətullah əleyh, öz ailə övladları ilə bir yerdə gəlib yetişmişdir Kərbəlaya, ərbəyin gününə. Həmən günü idi ki, İmam Hüseynin əhli beyti də Şamdan yola düşüb, oradan ki, onları azad eləmişlər əsirlikdən, yola düşüb, onlar da gəlib çatmışdılar ərbəyinə. Görürsən, burada da bir vəhdət. Cabirin oradan axın gəlməsi, zəvvarların gəlməsi, əhl-i beyt övladlarının gəlməsi eyni vaxta düşürdü bura. Eyni vaxta düşürdü bura. Orada, yəni mən o məsələlərə çox xırdalıqlarına getməyə çalışmıram. Yəni, vaxtımıza görə məyyən tədbirimiz planlı şəhildə nəzərdə tutmuşuq. Əhl-i beyt ki, ora gələndə ki, İmam Səccad əleyhissalam, İmam Zeynul Abidin əleyhissalam başda olmaqla, xüsusən ki, o karvanın rəhbəri İmam Səccad əleyhissalam olsa da, amma həmişə xanım Zeynəb öndə görüşüftür. Əvvəl günündən, Aşuradan başlamış İmam Hüseynin şəhadətindən sonra yol boyu əsirləri şəhərlərdən, kəndlərdən keçirdəndə, İraq ərazilərində, Suriya ərazilərində, şəhər, kənd, ayaqyalın başa çıx, atların yanında, qoşunun ətrafında piyada gedirdilər Peyğəmbərin balaları. Peyğəmbərə olan münasibətlərini belə göstərirdilər dırnaq arası müsəlmanlar. Həmişə o karvanda öndə görüşən xanım Zeynəb olubdu. Kufədəki çıxışları, Bəsrədəki çıxışları, Şamda Yezidin sarayındakı çıxışları. Hətta tarixdə var ki, deyirlər ki, o çıxışlarının birində Yezidə nə demişdi? Yəbnət tülaqa. Gör, haralara toxunurdu. Azad olunmuşun oğlu. Peyğəmbər onun babalarını əsirlikdən azad etmişdi. Məkkə fəth olunanda Peyğəmbər Əbu Süfyan və onun ailəsini azad buraxdı ki, toxunulmur, gedin, amma İslamı qəbul edin. Düzdür, yəni münafiq olaraqdan üzdə qəbul elədilər, qəbdən qəbul eləməsələr də, İslam kimi görünürdülər. Xanım niyə o sözü deyirdi Yezidə? Çünki Yezid orada o söhbətlərində toxunmuşdu ona ki, mən, keşkə mənim cəddim, mənim babam Əbu Süfyan filan kəs, görəydi ki, mən Məhəmməddən onun intiqamını necə aldım. Onda xanım Zeynəb də ona o cavab verdi. Ey yəbnət tülaqa, ey azad olunmuşun oğlu. Yəni, o məsələlərə toxunmam. İmam Zeynəl Abidin əleyhissalamın oradakı çıxışı, onlara mən toxunmuram, bir də qayıdıram Kərbəlaya. Allah nəsib eləsin cümləmizi. Bizlər də yenə də İmam Hüseyn Ərbəyinin zəvvarları olaq inşallah. Əhl-i beyt ki, o Şamdan qayıtdılar Kərbəlaya, xanım Zeynəb orada. O Əhl-i beyt övladlarının, ailə üzvlərinin gəlib oradakı o qəbirləri tapmağı, ziyarət eləmələri filanlar. Oradan artıq Ərbəyindən sonra, o ziyarətlərin yerini yetirəndən sonra döndülər Mədiniyə. Nəcür döndülər Mədiniyə? Tarixdə yazırlar ki, Bəşir adında bir bələdçi var idi. Karvanı o rəhbəri, o bələdçiliyə eləyirdi. Səhri ilə, səhralarla, İraq ərazilərlə, Səudiyyə Ərəbistan ərazilərlə getməyə bələdçisiz heç kim gedəlməzdi. Bəşir gətirdi,
Oradan ki, qayıtdılar Mədiniyə. Mədinədə şəhərə bir, sanki bir car çəkdilər ki, Hüseynin ailəsi, övladları, Peyğəmbər balaları gəlirlər Mədiniyə. Xanım Ümmülbəninin çıxıb onları qarşılamağı. Abdullah, xanım Zeynəbin həyat yoldaşı, Abdullah İbn Cəfərin çıxıb onları qarşılamağı. İki dənə məsələyə toxunacam. Ümmülbənin həmişə, biz bu söhbətlərdə həmişə olubdur. Bunu eşitmişik. Bu təkrar deyil, təkrar görüşür bizim üçün. Amma bunu hər dəfə təkrar deyəndə, sanki başqa bir məna görürük onun içindən, başqa bir abhava yaran onun təkrar səslənməyində. Xanım Ümmülbəni gəldi, Hüseyni soruşdu. Ümmülbəninin 4 oğlu var idi, Hüseynlə getmişdi Kərbəliyə. 4 oğlu getmişdi, tək birinin adını tutmadı. Demədi, Əbülfəzdən nə xəbər? Demədi, oğundan nə xəbər? Dedi, Hüseynlə nə xəbər gətirmişsiniz? Xanım sənə qurban, Hüseyni şəhid elədilər. Orada var, tarixdə var, deyirlər ki, kimsə bir nəfər xanımla yaxınlaşdı, dedi ki, sənə qurban, sənin 4 dənə oğlun gedibdir Hüseynlə, heç tək birinin adını da tutmursan, amma Hüseyni soruşsan, dedi ki, cavab verdi ki, mən o övladlarımı bilirəm ki, nə qədər ki, onlar sağ olduğu müddətdə Hüseynə heç kim hüzum çəkə bilməz. Hüseyn şəhid olubdursa, ondan əvvəl yəqin ki, mənim balalarım şəhid olubdurlar. Belə bir abhava deyiblər. Niyə Əbülfəzl Abbası həmişə qeyrət, namus, şücaət, qəhrəmanlıq rəmzi kimi göstərilir? Ona görə göstərilir. Ona görə göstərilir. Yazırlar ki, Abdullah ibn Cəfər gəldi. Xanım Zeynəbin həyat yoldaşı. Tarixdə var bu, hamımız eşitmişik xanımın o Kərbəlada saçı ağarmağı, beli bükülməyi. Kərvana yaxınlaşdı Abdullah, kərvandakilərdən Zeynəbi utana-utana xanımı soruşdu. Dedi ki, əmim qızından xəbəriniz var. Kimsə o kərvandakilərdən bir nəfər işarə elədi xanımlar olan tərəfə. Dedi, o deyə xanımlar oradadır. Yaxınlaşdı bunlara. Dedi, Peyğəmbərin balaları, əmim qızından nə xəbəriniz var? Xanım Zeynəb yaxınlaşdı buna. Xanım Zeynəb yaxınlaşdı buna. Dedi, əmioğlu, tanımadın məni. Beli bükülmüş, saçı ağarmış. Dedi, sənsən bu, əmi qızı. Dedi, əmioğlu, 7 qardaşı gözünün qabağında doğranan bacı başqa nəzir ola bilərdi ki? 7 qardaşı gözünün qabağında doğranan bacı başqa nəzir ola bilərdi ki? Bu məsələlərin, o Peyğəmbər balalarının o müsibətləri dediyimiz, başlarına gələn vaqiyələr, Kərbəla başda olmaqla onların bu çəkdiyi məsələlər hamısı, əzizlərim, bütün bəşəriyyət üçün, insanlar üçün Allah Taalanın təyin etdiyi ibrət götürüləsi, nümunə götürüləsi məsələlərdir. Mən bayaq namazda, qunutda bir duada oxudum. O da Allahın birisi de hardan yadıma saldı. Bugünkü gün yadıma saldı onu mənim. Allahümme cəl məhyayı məhya Muhammedin və Ali Muhammed və məmati məmati Muhammedin və Ali Muhammed. Allah da bizdən bunu istəyir. Allahım, bizi Muhammed və Ali Muhammedin yaşadığı kimi yaşat, öldüyü kimi öldür. Bizim məqsədimiz budur. Bizim amalımız budur. Bizim niyyətimiz budur. Alimlər deyiblər ki, 7 cür ağlamaq var insan övladında, bəşər övladında. Cürbəzi izahlar verirlər. Qorxudan ağlayan, həyəcandan ağlayan, sevincdən ağlayan, kədərdən ağlayan, uşağın ağlaması. Amma İmam Hüseynin ağlaması bunlara bənzəməz. Ümam Hüseyni ağlamaq bunlara bənzəməz. İmam Hüseyni ağlamaq məhəbbətdən ağlanan. Allaha, onun peyğəmbərinə, onun dininə, onun dinini, əqidəsini, kitabını qoruyub bizlərə çatdıran rəhbərlərinə olan məhəbbətdən ağlamaqdır. Mən mövzunu çox genişlərə aparmaq istəmirəm. Qardaşımız Cavidan buradadır. İnşallah rozəsi ilə, məsələrlə məclisimizi zinətləndirəcəkdir.
Allah bugünkü günün xatirinə Peyğəmbər, Ali Peyğəmbərin bu dünyada ziyarətin, ahirətdə şifayətin bizlərə nəsib eləsin. Amin. Əzizlərim, sözümü yekunlaşdırmamış bir söz də yadıma düşdü, ona da mən toxunum. Məhz bu günləri biz hər namazda, hər duada ki, şəhidlərimizi yada salırıq, onların valideynlərini, övladlarını xatırlayıq, dualar edirik. Ha. Bax, bunlar hamısı necə o baş vermiş hadisələrdə, o döyüşlərdə, torpaqlarımızın azad olunmasında, necə o şahidi olan qazilərimizin, veteranlarımızın gəlib yanımızda danışdıqları, telefonda çəkilişlərdə gördüklərimiz. Bizim əqidəmiz budur ki, bizim o balalarımız, o qardaşlarımız o vətən məhəbbətini, o vətən eşqini, o şəhadət yolunu məhz İmam Hüseynin məktəbindən əxz elədilər. Və bundan da başqa ikinci bir məktəb yoxdur o istiqamətə yönətməyə insanları. Bax, budur məsələ. Bax, budur məsələ. Niyə İmam Cəfər Sadiq ə.səlam nə buyurdu? Ağa buyurdu ki, hər gün aşuradır, hər yer Kərbala. Bax, bu məsələlərə görə. Hər gün aşuradır, hər yer Kərbala. Allah bizləri bu dünyada Peyğəmbər Ali Peyğəmbərin ziyarətin, ahirətdə şifaətindən beynəsib qərar verməsin. Amin. Allah cəmi şəhidlərimizi İmam Hüseyn əleyhissalama qonaq eləsin. Amin. Onların valideynlərinə, övladlarına səbr-i əyyub inanət eləsin. Amin. Onların ruhlarını bizlərə duaçı qərar versin. Amin. Bu zahirən kiçik görkən bir məclisimizi Allah Hüseyn əleyhissalamın adına layiqli dərəcələrdə bizlərdən qəbul eləsin. Amin. Cavidan qardaşımız inşallah davam eləyər. Peyğəmbər, Ali Peyğəmbərə salavat zikr eləyək. Allahümme salli Muhammed. Kərbəlayının özünün, ailəsinin salamətçiliyinə salavat zikr eləyək. Allahümme salli Muhammed. Dərdi dil açsa dalı sinədən vay Hüseyn deyin, Şah Hüseyn deyin dərdi dil açsa dalı sinədən vay Hüseyn deyin, Şah Hüseyn deyin Kim xəyal edir baş nizədən Vay Hüseyn deyin, Şah Hüseyn deyin Qəlbilər kədər aləmindədir Dəşdi Kərbəla görkəmindədir Qəlbilər kədər aləmindədir Dəşdi Kərbəla görkəmindədir Kim sevir səni matəmindədir Vay Hüseyn deyin, Şah Hüseyn deyin Yerlə göy qara Bağlayır bu gün Həsrətin ürək Dağlayır bu gün Yerlə göy qara Bağlayır bu gün Həsrətin ürək Dağlayır bu gün Min-min aşiqin Ağlayır bu gün Vay Hüseyn deyin Şah Hüseyn deyin Ey ağam mənim Həzrətim mənim Bir üçün siyah həsrətim mənim Ey ağam mənim
həzrətim mənim, bir içim suya həsrətim mənim. Hər kim oldu həm söhbətim mənim, vay Hüseyn deyin, Şah Hüseyn deyir, halb-ı məzlumum, indi də yaman, amma yolmayın zərrə bədyumun, indi çox yəqin, sahibə zaman, vay Hüseyn deyir, Şam Hüseyn deyir, battı qalın əl, Kərbəla çöri, örtdü şahını, o bəla çöri, aşıqın gözü, aşıqın dili, vay Hüseyn deyir, Şah Hüseyn deyir, Ağacan. Kərbəlayı İmam Hüseyn ağayla Zeynəb Salamullah Aleyhanın vidalaşmasından danışır. Mən də istəyərdim bir müqəddimə də bu barədə oxuyum, mənə də dua eləsin inşallah. Axır gecədir, səhər ki döyüş olacaq, İmam Hüseyn ağa xanım Zeynəb Səlamullah Əleyhaya vəsiyyətini eləyir. Zeynəbim, mən kimi İslam'a fədakar olasam, Zeynəbim, mən kimi İslam'a fədakar olasam, xar edib zalimi məzlumə tərəfdar olasam, xeymələrdə xeymələrdən şühədadan axır nəfərəm, karvanım yola düşdü, olaraq həm səfərəm, zülməti zülmü fəna etməyə sübhi zəfərəm, sən də bu yolda gərək qardaşıma yar olasan. Sinəni çağ teləyim, tökmə belə göz yaşı, üzvə lətmə vurub yolmay əzizim başı. İstəsən razı gözündən edəsən qardaşı, sən gərək səbridə Əyyub ədəmin yar olasan. Gecələr başda gəzən Fatimə ahulərinə, gecələr başda gəzən Fatimə ahulərinə, qoyma torpaq ola yoldaş qara gün usulərinə, mane ol qoysalar baş hər gecə zalim əlinə, qolu ver qızlarıma yaxşı pərastar olasan. Gecə zəhra bu çəli, dildə Hüseyn vay dolama. Gecə zəhra bu çəli, dildə Hüseyn vay dolama. Məqtəlin başına 11 gecəlik ay dolanar, Nəhri əlqəmdə deyər, Əsxəri laylay dolanar, köllüm istər bazı səndən,
Ona meman olsan qismət oldu sənə qəvvari Hüseynin qapısı. Sərək çəkər oddan çoxacaq davri Hüseynin qapısı. Cənnətə fəxr eləyir bəli Hüseynin qapısı. Sən də səylən İffətli əzadar olsan. Dolanır Əli qızı məktəli, dolanır Əli qızı məktəli, qan içində bir bədən axtarır, qan içində bir bədən axtarır. Dolanır Əli qızı məktəli, bir yerdə dolanır Əli qan içində bir bədən axtarır, qan içində bir bədən axtarır. Dolanır Əli qızı məktəli, bir yerdə qan içində bir bədən axtarır, qan içində bir bədən axtarır. Yolun üstə qafilələn yolu, yolun üstə qafilələn yolu. Bacı qardaşa kəfən axtarır, bacı qardaşa kəfən axtarır. Dolanır Əli qızı məktəli, dolanır Əli qızı bir bədən axtarır, qan içində bir bədən axtarır. Yolun üstə qafilələn yolu, yolun üstə qafilələn yolu. Bacı qardaşa kəfən axtarır, Əli başdadır tərəfə qaçır, Əli başdadır tərəfə qaçır. Qəyidib çuxur yerə baş vurur, qəyidib çuxur yerə baş vurur. Bu nə yerdir dux deyə bitirab, bu nə yerdir dux deyə bitirab. Qədəmin türəbə yavaş vurur, qədəmin türəbə yavaş vurur. Yadına o səhnə düşürdü ki, yadına o səhnə düşürdü ki, hamı bir yaralıyə daş vurur, hamı bir yaralıyə daş vurur. Dolanır Əli bir yerdə, dolanır Əli qan içində, qan içində bir bədən axtarır. Yolun üstə qal, yolun üstə qal, bacı qardaşa kəfən axtarır, deyir Allah izzət olasın. Nədən avşıya nəsi qalmıyor, qolu bağlı quşlarımın eli, talanıb dınaləsi qalmıyor. Soyulub vücudu Hüseynimin, gözü yox fəqarəsi qalmıyor. Soyulub vücudu Hüseynimin, başı yox nişanəsi qalmıyor. Görürəm hər ayə anam gəlir, o da qanlı pərihən axtarır. Yorulub oturdu yerə dedi, alıb ətrin odudlar Ramsen. Bu qədər ki daş tökülüb bura, keçə bilmirəm yanı Ramsen. Bədənin nüması pozulsa da, yenə mən səni tanıram sən.
məni sən salır hər aya bacım, məni sən salır hər aya bacım, məni sən salır yeri bacım, itirir dübarədən axtarır, bacı qardaşa kəfən axtarır, dolanıb əli, dolanıb əli, qan içində bir bədən axtarır, qan içində bir bədən axtarır, yolun üstə qafilələn gönül, yolun üstə qafilələn gönül, bazı qardaşa kəfən axtarır, bazı qardaşa kəfən axtarır, göydən mələklər ağlayar, gördüm mələklər ağlayar, Fatimə ahvasinəm, Məryəm Hazər ağlayar, vay banla vay sədasinəm, Məryəm Hazər ağlayar, vay banla vay sədasinəm, ruhim Məsihidir gələn, yerdən Hüseyn əzasinəm, ruhim Məsihdir gələn, yerdən Hüseyn əzasinə, qarət çəkib fərişdələr, qarət çəkib fərişdələr, ərzu səmaya ya Hüseyn, gəldi kəzaya ya Hüseyn, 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 su yolu bağlanar ağa, su yolu bağlanar ağa, İsrəti Ali Əthərə, rəhm eləməzlə kufiya, fərfər olan sən uvərə, su əvəzində oxtəyə, su əvəzində oxtəyə, təlbi əleyi əsxərə. Ya Hüseyn, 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 sakin-i Kərbəla gedər, sakin-i Kərbəla gedər, ayət-i bağıya məsul, məşqini doldurub edər, can xiyamət üsvizu, heyf olamır qəza öpər, heyf olamır qəza öpər, məşq ilə bağlar, ya Hüseyn, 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 ümbü bəninin oğlunun sağ gözü oxlanan zaman, ümbü bəninin oğlunun sağ gözü oxlanan zaman, təlli də Zeynəb ağlayar, təlli də Zeynəb ağlayar, qızlarım edib yer fəğan, qardaşımın yıxılmağı, qardaşımın yıxılmağı, qamətimi edər kəman, Fatimə də gələr odəm, Kərbəla ya ya Hüseyn, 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 dəstə cəfayı rüzgar, dəstə cəfayı rüzgar, sineyi dəhrə köz yapar, sineyi dəhrə köz yapar, vay o zaman idən ağa, vay o zaman idən ağa, nəvşübə düşmələr sapa, gah vurunlar kəsik başın, gah vurunlar kəsik başın,
Ruh izi dağya ya Hüseyin, geldi kezaya ya Hüseyin. Ya Hüseyin, ya Hüseyin, ya Hüseyin, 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 ya Hüseyin. Derdimin ay çaresi Layla Yeli. Derdimin ay çaresi Layla Yeli. Boğazda yok ya resi Layla Yeli. Boğazda yok ya resi Layla Yeli. Bir de derdimin ay çaresi Layla Yeli. Boğazda yok ya resi Layla Yeli. Hayamda kaldım bala, nete saraldım bala. Hayamda kaldım bala, nete saraldım bala. Derdimin ay çaresi Layla Yeli. Derdimin ay çaresi Layla Yeli. Boğazda yok ya resi Layla Yeli. Boğazda yok ya resi Layla Yeli. Hayamda kaldım bala, nete saraldım bala. Hayamda kaldım bala, nete saraldım bala. Derdimin ay çaresi Layla Yeli. Boğazda yok ya resi Layla Yeli. Hayamda kaldım bala, nete saraldım bala. Hayamda kaldım bala, nete saraldım bala. Şehdi bela içtin oğulmuş olsun. Şehdi bela içtin oğulmuş olsun. Sinedi bağladı yarım hoş olsun. Kənizinəm ver əlvi xoş olsun. Kənizinəm ver əlvi xoş olsun. Kənizinəm mən əli Layla Yeli. Kənizinəm mən əli Layla Yeli. Dərdimin ay çaresi Layla Yeli. Boğazda yok ya resi Layla Yeli. Hayamda kaldım bala, nefes saraldım bala. Hayamda kaldım bala, nefes saraldım bala. Sen deme yok mal nenem ötat isen. Sen deme yok mal nenem ötat isen. Kabe misafirlerinin tat isen. Kumdağın ehram südəmər hadisən. Kumdağın ehram südəmər hadisən. Bir işdə quş varəsi Layla Yeli. Bir işdə quş varəsi Layla Yeli. Dərdimin ay çaresi Layla Yeli. Boğazda yox ya resi Layla Yeli. Hayamda kaldım bala, nete saraldım bala. Hayamda kaldım bala, nete saraldım bala. Sanki susuzluktan ölürdüm bala. Sanki susuzluktan ölürdüm bala. Bəs niyə can üstə gülürdüm bala. Bəs niyə can üstə güleydim bala. Ya Rəbi sən çarə biləydim bala. Ya Rəsi öz çarəsi Layla Yeli. Dərdimin ay çarəsi Layla Yeli. Boğazda yox ya Rəsi Layla Yeli. Hayamda kaldım bala, nete saraldım bala.
Hayanda qaldım bala, lətə saraldım bala. Ya Allah, zəhmət olmasa hamınızı qalxaq ayağa, birinci əlbəyin vazəsini oxuyaq, inşallah zəhmətimiz tamam, rəsli salamat eləsin. Arzu etmişdin, nəsib alar mənə dəvətim gəlsin. Qonaq olum yenə, eyləyin təzim. Salam verin sənə bu ərbəyində, bu ərbəyində. Arzu etmişdin, nəsib alar mənə dəvətim gəlsin. Qonaq olum yenə, eyləyim təzim. Salam verim sənə bu ərbəyində, bu ərbəyində. Hey intizarından ürək dönüb dağa, dostlarım gəldin. O qanlı torpağa qaldı Kərbanə. Gözüm baxa baxa bu ərbəyində, bu ərbəyində. Sənə ya Hüseyn sözümüz var, sözümüz var, sözümüz var. O şeş coşədə gözümüz var, gözümüz var, gözümüz var. Sənə ya Hüseyn sözümüz var, sözümüz var, sözümüz var. O şeş coşədə gözümüz var, gözümüz var, gözümüz var. Nəhri əlqəndə batan aya salam, taş əbəl fəzlə. Gedib qonağlam Kərbəlasız mən. Axı necə qalam bu Kərbəyində, bu ərbəyində. Kaş gərək nohə deyərdi məkbərə, kaş gərək lay lay. Çalaydı məsxərə, olmadı qismət. Mənə bu mənzərə, bu ərbəyində, bu ərbəyində. Sənə ya Hüseyn sözümüz var, sözümüz var, sözümüz var. O şeş şuşədə gözümüz var. Bir də oxuyacağım inşallah. Gözümüz var, arzu etmişdim, nəsib olar mənə dəvətin gəlsin. Qonaq olum yenə, eyləyin tənzim. Salam verim sənə bu ərbəyində, bu ərbəyində. İntizarımdan ürəklənib dağa, dostlarım gəldi. O qanlı torpağa qaldı Kərbanə. Gözüm baxa baxa bu ərbəyində, bu ərbəyində. Sənə ya Hüseyn var, sözümüz var, sözümüz var. O şeş coşədə gözümüz var, gözümüz var, gözümüz var. Nəhri əlqəndə batan aya salam, taş əbəl fəzlə. Gedir qonaq olam Kərbəlasız mən. Axı necə qalam bu ərbəyində, bu ərbəyində. Kaş gərək nohə deyəydi məşvərə, kaş gərək lay lay. Salaydı məsxərə, olmadı qismət. Mənə bu mənzərə, bu ərbəyində, bu ərbəyində. Sənə ya Hüseyn sözümüz var,
sözümüz var, sözümüz var. O şeş şuşədə gözümüz var, gözümüz var, gözümüz var. Sənə ya Hüseyn sözümüz var, sözümüz var, sözümüz var. O şeş şuşədə gözümüz var, gözümüz var, gözümüz var. Allah Teala bizləri Əhl-i Beyt əleyhissalamdan ayrı salmasın. İmam Hüseyn ağa paş Əhl-i Beytin müqəddəs ruhlarına 72 ədamın müqəddəs ruhlarına salavat-ı şəriyə şəhələ. Allahümme sələ Muhammed və Ali Muhammed. Wow.